Hello my friends, I am your teacher Fatima. Bugünkü dərsimiz 5-ci sinif ingilis dili, Unit 9 C bölməsi olacaq. Bölməmizin adı Which one is better? Hansı biri daha yaxşıdır? Bu gün həmçinin biz öyrənəcəyik qaydasız sifətlərin müqayisə dərəcəsini. Gəlin 1-ci tapşırıqdan başlayıq. Şəkillərə baxın və suallara cavab verin. Where are Jack and Yahya? Jack və Yahya hardadırlar? Jack and Yahya are in the park. Onlar Jack və Yahya parkdadırlar. What are they doing? Onlar nə edirlər? Biz deyə bilərik, they are riding their bikes. Onlar velosipedlərini sürürlər. What is the weather like there? Orada hava necədir? The weather is sunny there. Hava orada günəşlidir. Ya da deyə bilərik ki, it is not raining there. Hava yağışlı deyil orada. İkinci tapşırıqda Jack və Yahya arasında olan söhbətə qulaq asın və suallara cavab verin. Choose A, B or C. A, B və ya C variantlarından birini seçin. What are they mainly talking about? Onlar əsasən nə haqqında danışırdılar? İndi gəlin Jack və Yahya arasında olan conversation-a qulaq asaq, tərcümə edək və suala cavab verək. Track 61. The weather is very nice today. Yes, it is better today because it isn't raining. We can ride our bikes. I like this park. It's bigger and nicer than the park near our school. Yes, you're right. There are more bicycle lanes here. Is your bike new? Yes, it is. My new bike is better than my old bike. Yes, it's also bigger than the old one. It's my uncle's present for my birthday. I don't think my bike is worse than your bike. Let's ride our bikes and see which one is faster. Cek deyir, The weather is very nice today. Hava bu gün çox yaxşıdır. Yahya deyir, Yes, it is better today because it is not raining. We can ride our bikes. Bu gün hava çox yaxşıdır, çünki yağış yağmır. Biz velosipedlərimizi sürə bilərik. I like this park. Mən bu parkı xoşlayıram. It is bigger and nicer than the park near our school. Mən bu parkı xoşlayıram. Bu, bizim məktəbə yaxın olan parkdan daha böyük və daha qəşəngdir. Yes, you are right. There are more bicycle lanes here. Burada daha çox velosiped xətləri vardır. Is your bike new? Sənin velosipetin yenidir? Yes, it is. My new bike is better than my old bike. Bəli, elədir. Mənim yeni velosipetim köhnə velosipetimdən daha yaxşıdır. Yes, it's also bigger than the old one. Bəli, bu həmçinin köhnə olandan daha böyükdür. It's my uncle's present for my birthday. Bu mənə ad günüm üçün dayımdan hədiyyədir. I don't think my bike is worse than your bike. Çox deyirəm ki, mən düşünmürəm ki, mənim velosipedim sənin velosipedindən daha pisdir. Let's ride our bikes and see which one is faster. Gəlin velosipedlərimizlə sürək və görək hansı daha sürətli. Cən velosipedlərimizi sürək və görək ki, hansı biri daha sürətlidir. Mətni oxuduq və gördük ki, söhbət əsasən velosiped haqqında idi. A-da deyilir söhbət əsasən velosiped haqqında, B-də məktəb haqqında, C-də isə hava haqqında idi. Doğru variant A variantı idi. They are talking about a bike. 3-cü tapşırıq. Listen again, yenidən qulağasın. Are the sentences true or false? Cümlələr doğrudurlar yoxsa yanlışdırlar? The weather is not rainy today. Bu gün hava yağışlı deyil. 1-ci cümləmiz doğrudur. It is true. 2-ci cümlədə Jack likes the park near the school. Jack məktəbə yaxın olan parkı xoşlayır. It is false. Bu yanlışdır. Çünki Jack dedi ki, I like this park because it is bigger and nicer than the park. Near our school. Bu bizim məktəbə yaxın olan parkdan daha yaxşı və daha genişdir, böyükdür. 3-cü cümlədə Yahya is riding his uncle's bike. Yahya onun dayısının velosipedini sürür. It is false. Yahya dedi ki, it is my uncle's present for my birthday. Bu məna od günümdə dayımdan hədiyyədir. Və biz qulaq asarkən bicycle lane ifadəsini öyrəndik. Bu da velosiped yolu adlanır. 4-cü tapşırıq. Read the sentences from the conversation and match the adjectives with their comparative forms. Söhbətdən cümlələri oxuyun və sifətləri onların müqayisə dərəcələrinə uyğunlaşdırın. Bizə verilən sifətlər bad, peace, good, yaxşı, many match, çox sifətləridir. Bu sifətlərin müqayisə dərəcəsi kökündən dəyişir. Buna görə də bu sifətlər Irregular, yəni qaydasız sifətlər adlanırlar. Gəlin baxaq. Bad sifəti. Bad pis deməkdir. Biz ingilis dilində daha pis demək üçün worse sözündən istifadə etməliyik. Good yaxşı deməkdir. Daha yaxşı isə betterdir. Many much çox deməkdir. More isə daha çoxdur. Gəlin cümlələrdə baxaq. There are more bicycle lanes here. Burada daha çox velosiped yolları xətləri vardır. İkinci cümlədə: My new bike is better than my old bike. Mənim yeni velosipedim köhnə velosipedimdən daha yaxşıdır. Üçüncü cümlədə: I don't think my bike is worse than your bike. Mən düşünmürəm ki, mənim velosipedim sənin velosipedindən daha pisdir. Deməli, pis bad daha pis, worse. Good yaxşı, daha yaxşı better. Çox many much, daha çox isə moredur. Bad worse good, better, many much and more. Look at the pictures and make up sentences with more, better and worse. Şəkillərə baxın və çox, daha çox və daha pis sözləri ilə cümlələr qurun. Birinci şəkildə. Məsələn, example, I have many pencils və him sözləridir. Biz cümləni qururuq, I have More pencils than him. Mənim ondan daha çox qələmlərim vardı. Burada many pencils ifadəsi verilmişdi. Biz öyrəndik ki, many müqayisə dərəcəsində more olur. Ona görə cümlədə istifadə edirik. I have more pencils than him. Növbəti cümlələrdə olacaq. Nick has more books than Andrew. Nickin Andrewdan daha çox kitabları vardır. İkinci cümlədə The weather in Baku is What's the weather in Guba? Баçdadakı hava Qubadakı havadan daha pisdir. I drink more water than my friend. Mən dostumdan daha çox su içirəm. A new car is better than an old car. Yeni maşın köhnə maşından daha yaxşıdır. Və son olaraq 5-ci şəkildə a holiday at the seaside is better than a holiday in the mountains. Venis kanalındakı tətil dağda keçirilən tətiltən daha yaxşıdır. 6-cı tapşırıq. Look at the pictures of the parks. Parkın şəkillərinə baxın. Compare them. Onları müqayisə edin. 1-ci şəkildəki parkda daha az adam var, 2-ci şəkil biraz daha izdihamlıdır. 1-ci şəkildə park daha modern görünür, 2-ci şəkildə isə daha qədimdir. Hmm, birinci şəkildəki park biz deyə bilərik ki, ikinci şəkildəki parkdan daha yaxşıdır. Buna görə də biz istifadə edə bilərik beta, more crowded, more modern sözlərindən. Və son olaraq 7-ci tapşırıqda look at the picture of the classroom on page 17, compare it with your classroom. Səhifə 17-dəki sinifi öz sinifinizlə müqayisə edin. Miss Dale Detector, səftdə doktoruna baxaq. Find grammar mistakes. Grammatika səhvlərini tapın. My bike is small than his bike. Burada olmalı idi: My bike is smaller than his bike. Çünki biz öyrəndik, təcizalı sifətlərin müqayisə dərəcəsi -er şəkilçisi ilə düzəlir. İkinci cümlədə: There are many trees in this park than in the old park. Biz öyrəndik Məni çox deməkdir, lakin müqayisə dərəcəsində deyil. Əgər cümlədə than varsa, biz bilirik ki, cümləmiz müqayisə dərəcəsindədir. Buna görə də deməliyik ki, there are more trees in this park than in the old park. 3-cü cümlədə the weather is badder today deyilib. Bu ifadə biz öyrəndik ki, bad sifətinin müqayisə dərəcəsi kökündən dəyişir və worse olur, daha pis. Bədr dilindən bir ifadə yoxdur. Buna görə də olmalıydı. The weather is worse today. Bu gün hava daha pisdir. Than yesterday də deyə bilərdik dünəndən. I have more friend than Yahya. Mənim Yahyadan daha çox dostum var. Burada olmalı idi. I have more friends than Yahya. Çünki "more"dan sonra gələn isim cəm də olmalıdır. Dostlar, beləliklə biz 9-cu dərs hissə bölməsinin də sonuna gəldik. Videonu bəyəndinizsə, kanalıma abunə olmağı və dostlarınızla paylaşmağı unutmayın. Gələn videolarda görüşənədək. Hələlik.